Bəli, aşağıdakı siz kəlam elmi barədə deyirsiniz ki, yəni kəlam elmi haramdır. Məzəmmət edirsiniz tamam. Amma deyəndə o ki, bəs e, İbn Teymiyyə Rəhiməllah e, bu barədə kitablarında danışır kəlam elmindən. Qardaşım, bu məsələni düzgün başa düşməyiblər. Biz e, qəti olaraq deyirik ki, bütün sələf imamları, əimmələr hamısı kəlam elmini elm olaraq, kəlam elmini məzəmmət ediblər. Biri də bəyənməyib. Və xəstəlik idi deyiblər. Bəladır. Hamsı deyib, dörd məzəhb imamlarının hamısı deyiblər ki, kəlam elmi ə e, batil elmdir və məzəmmət ediblər. Şiddətli dərəcədə, xüsusən də dörd məzhəb imamları, müəssisələri, Abu Hanifə, Malik, Şafi və Əhməd və digər ayyemələr ondan sonra gələnlər, burada şək yoxdur. Şiddətli sözləri var. Biz bu barədə dəfələrlə danışmışıq. Düzdür? Hətta vallahi Əbu e, Yusuf kimdir? Əbu Hanifənin sahibi. İraqın böyük uqəhalarından olan Əbu Yusuf. Demirlər Hənəfi, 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 Hənəfi. Əbu Yusuf deyir ki, "Mən tələbə əddin bil-kəlam təzəndəqə." Kim dini yaxud elmi kəlamla öyrənərsə, yəni kəlam elmi vasitəsi ilə zındıqlaşar. Qardaş Hənəfi deyilsə, Əbu Yusuf deyir, "Sənin imamın. Nə qəbul etmirsən?" Belə sözləri bilirsənsə nə qədərdir? İmam Barbarıhəri Rəhiməhullah Şərhu's-Sunnədə özünü özünü yazdığı məşhur əsərində deyir ki, "İzə aradta'l-istiqaməta 'aləl-haqq." Əgər haqq yol üzərində düzgün istiqamətdə olmaq, Əhlüsünnəni, Tariq Əhlüsünnə olmaq istəyirsənsə, fəhdaril-kəlam, kəlam əhlini və kəlam sahiblərini tərk elə. E, belə deyir qardaşım. Yəni bunlar bütün əiməllər Hamısı bildiriblər ki, əgər düzgün yol üzərində olmaq istəyirsənsə, haqq üzərində olmaq istəyirsənsə, sən kəlam elmini tərk etməlisən. Çünki bu insanı inhirafa aparır, bidətə aparır, mulhidliyə aparır, dindən çıxmağa aparır. İnsanı düzgün istiqamətə, vəhyə, haqq yoluna, sırat-ı mustaqimə, kitab-ı sünnəyə aparır. Və bu qövəm, bu əşarilər mətruddurlar, bundan uzaqdılar. Nifrət edirlər kitab-ı sünnəyə. Onların üsulları kalam elimidir. Və bütün əyyimələr deyiblər belə. Hətta vallahi fərq. Gəzali Gəzalidir, İmam Gəzəli. Əbu Hamid. Baxmayaraq ki, əqidəsi əşari olub. Əşari etiqadında olub. Özünü yazdığı İhyā kitabında Ulumuddin məşhur kitabdır. Gör necə insaf əhlidir. Ki insaf əhlidir. Baxmayaraq əşari olub. Orda gəlib kalam elimindən danışır, mövzu açır. Orda bilis nə deyir? Deyir ki, kalam elmi tələb etmək olar, olmaz. Bu barədə geniş danışır. Deyir ki, bəziləri deyiblər ki, innahu bid'atun haram. Bəziləri deyiblər ki, kalam elmi bidətdir, haramdır. Və bəziləri deyiblər ki, fardun, fərzdir. İndi fərz deyənlər özləri müxtəlif deyiblər. Fardul kifayəyə deyiblər, fardul əyn deyiblər. Bəziləri deyiblər ki, Allah'a yaxınlaşmaq üçün bir gözəl yollardan biridir, fəzilətli elmindir. Gətirir orada. Sonra bilirsən nə deyir? Wa dahabesh, wa dahab ash-Shafi, wa dahaba ila at-tahrim haramlığını diyen o zahaba ila tahrimihi el şafii imam şafi ve malik ve ahmed ibn hanbelin ve sufyan haramlığını diyen ha bunlar haramlığını deyiblər şafi malik ahmed sufyan ve jami'e eimete's selef bütün selef imamları haramlığını deyiblər imam hazal diyor özə şaridir. Deyir, deyir ha hə, əşari kelam elminə haram deyənlər var, bidət, fərzdiyənlər, fərq-i ayın Allah'a yaxınlaşdırır. Haram deyənlər də var. Haram deyənlər bax bunlardır deyir. Vallahi. Çin saf əhli də. Haqqını düzünü deymə. Düz danışmalıdı axı. Və deyir ki, "Vaqat ittəfaqa əhlul hadis minə sələf." Bax bu cürə deyir. Bütün hədis əhlindən olan, sələfdən olan hədis əhli muhaddislər hamısı ittifaq ediblər ki, "ələ təhrimi" haramlığını itiraf ediblə. İttifaq ediblə haramlığında. Və ki düz deyir. Və bilir axı. Bilir ki sələf imamları bu elmlə məşğul olmayıblar. Və şiddətli sözləri var. Amma sizin əqidə əşarə gedirsiniz. Bunun üzərində yığılıb. Kəlam üzərində yığılıb yəni. Yəni kəlamı götür dağılsa nə qədə? Bunun üzərində yığıblar. Bizim əqidə nə üzərində yığılıb? Kitab sünnənin əsərin üzərində yığılıb. Səhabələrdən gələn əsərlərin üzərində yığılıb bu. Sizdə bu yoxdur kalam üzərində yığılıb. Kalamı sal əqədə dağılsın. Oçqaldı İbn Teymiya, rahiməhullah. İbn Teymiya kimi mantiqə, kelama rədd edən ikinci adam yoxdur bəlkə də həyatda olmayıb yani. İbn Teymiyanın 2 dənə kitabı var, məşhur. Xüsusi yazım. Naqdul Mantiq, mantiqin dağıdılması və Raddu al-Mutakallimin. 2 kitab yazıb. Sən nədən danışırsan qardaşım? İbn Teymiya kimi O elmində zəhləsi gedən ikinci adam olmayıb yani. O elm, o elmə rədd edən ikinci adam olmayıb yani. Xüsusi müstəqil kitablar yazıblar ya. Yəni. Hə, amma özü necə istifadə edib? Özü, qardaşım, Şeyhülislamın özü özü kalamdan vəsilə olaraq istifadə edib, qaya olaraq yox. Hə, Bu fərqləndirə bilirsiz? Var vəsilə kimi, var qaya bilirəm. Vəsilə, yəni nəyəsə çatmaq üçün. Onların alimlərinə, onların firqəsinə, onların mənhecinə radd etmək üçün vasilə kimi istifadə edib, kelamdan istifadə edib, dağıdıb onların ağdəsini. Yəni sənin istilahınla, terminindən nə ilə gəlmisən, onunla qaytarıram sənə. Ona görə öyrənib, oxuyub, cavab verib. Belə istifadə etmək məmduhdur yoxsa məzmum? Məmduhdur, tərifə layiqdir bu. Bu məzəmmət olunmur. Məsələn, qardaş Fərhəd deyib kelam elmini öyrənir ki, kelamçılarla söhbət eləsin. Gözəl. Əla. Amma etiqad edirdi ki, kelam elmi haramdır. Hə bu vasilə olaraq götürüb onu, qədi olaraq yox. Fərqləndirə bilirsiz? Bu çox əhəmilidir. Qəşəhülislam ibn Teym istifadə edib. Bəli, kitablarında Daru't-a'rul aql və naql, Raziya raddidəndə kelam elminə o istilahlardan, o terminlərdən istifadə görürük biz, istifadə edib. Özü də gözəl istifadə edib. Amma vasilə kimi istifadə edib. Fətava vasında bir çox yerlərdə ə istifadə edib 4-cü mücəlləd, 5-ci mücəlləd əsma sıfətlə bağlı danışanda istifadə edib orada nə qədər. Amma özü o, bu haramdır bu elmi. Ona görə fərqləndirmək lazımdır. Kəlam elmi haramdır. Kəlam elmi haramdır. Səhabələr, təbiinlər vallahi bilməyib ölüblər bu şeyləri. Amma haqq üzərində olublar. Bunlar deyirlər ki, kələmsiz haqq üzərində olmaq mümkün deyil. Əgər mümkün deyildisə, səhabələr nə üzərində olublar? vəhyin üzərində olublar. Haqq vəhydir. Bunlar deyirlər, haqqa çatmaq üçün Vəllahi belə də deyirlər Fərat. Deyirlər ki, haqqa çatmaq üçün vəhyi yol deyil. Vəhyi azdırır səni. Allahın kitabı, peyğəmbərin sünnəsi, sallallahu alayhi və səllamu sünnəsi səni haqqdan azdırır. Birdən oxuyub əməl edərsən, kafir olarsan və haqqa çatmaq üçün mütləq kələmə baş vurmalısan. Və səhabələr kələmə baş vurmayıb haqqa çatıblar. Necə olur bu? Abuna çıxıb cavab vermək lazımdır. Başla bilməxə?